Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Salam, hər vaxtınız xeyir, mən Trigintaseptim, sadəcə Septim deyə çağıra bilərsiniz və Trigintaseptim kanalına baxırsınız. Artıq gördüyünüz kimi, daha doğrusu eşitdiyiniz kimi səsim biraz fərqli gəlir, mənə elə gəlir ya da ki. Və o deməkdir ki, mikrofonum dəyişib. Bəli, yeni mikrofonum haqqında bizim Discord serverində öyrənə bilərsiniz, amma istəsəz yenə də videonun altında sual yaza bilərsiniz. Biz isə nə oynayırıq? 60 seconds, 60 saniyə reatomized. 60 saniyə yenidən atomlaşdırılmış, bilmirəm nə deməkdir, tərcümə elədim və türk dilinə qoymuşam, bəli. Türk dilində mənim üçün çox zor olacaq, amma mənim üçün nə qədər zor olacaqsa, sizin üçün də o qədər zor olacaq Azərbaycan dilində. Dolores Ted. Ted'i seçirik, böyük adam və macəraya başlayırıq. Yadımdan çıxıb hansı nəyi istifadə edirsən, hansı düymə ilə nə edirsən. Mən nə götürməli idim? Əslində yadımdan çıxıb son vaxtlar bu oyunu oynamamışam. Dən, gözlə, soldan sağla. Gözlə. Su orada, burada nə var? Tüfəng, əleqaz. Gəl, görməmiq. At bura onu. Sonra. Oy. Götür su, yemək götür. Qəşək, ay bülə, at görmə. At arvadır. Uşaq, gəl bura. Hədi o turbanı götür, cəhənnəm ol. Ay bülə, 3 dənə yer tutdu ya qız. Şov. Davay. Bu nə, davay, radio. Sən o kreslonu ora qoyanın ətavasına nəhlət. Qoç. Qoy bura, başqa. Xərtə. Sonra burada nə, çamadan var burada. Götür görüm çamadan. Davay, getdik. Tək, görək, başqa nə götürək. Davay, tüfəngi götür, əli qazı götür, amıq. Yemək götür, davay, bu nə, öldüm, Şo. Birinci gün. Məncə türk dilinə daha maraqlıdır. Bunların keyfiyyatı artıb, yoxsa mənə elə gəlir? İndi türkcə ən maraqlı... Oh, dəyişir buralar. Gün 1. Patlamadan həmincə patlama... Davam. Orada mahnı var, memunlar zədə oynayır. Memunlar oynamır, yat planetlər oynayır. Patlamadan həmən öncə həpimiz sığınacağa oluşmayı bacardıq. Ucuz atlatdıq, gerçəkdən birlikdə olduğunuz sürəcə burada işlər yoluna qoya bilirsiniz. Nəsə, bir yerdə olduğumuz müddətçə hər şey zordur, deyir. Hatırladığım qədərlə konservada sub zor şeydir. Sığınacaq eskidən ağzına qədər doluydu, amma indi heç nə yoxdur. Prosto əlavə balta tapdıq, belə gördüyüm qədər. Aha, qəşək. Bir dənə şey götürdü bu şeydən. Gülləmiz oldu, aha. Üst katdan gətirdiyimiz bavulun içindən çıxan su şeyə bax. Bavul nə adamıq? Bavul, üst katdan nə bavul gətirdi? Bavul yəqin bunu nəzərdə tutur da, bu çamadanı nəzərdə tutur. Konserva qutuları ilə dolu, qutulardan yiyəcəyiz, qutuları suyumuz hər kəsə çox zor yetəcək. Belə su az götürdüm eləmə. Çox tutumlu bir şəkildə paylaşdırmalıyız. Heç kimə heç nə verməyəcəm. Nəysə, rədd olun. 4 dənə suyumuz var, 4 dənə supumuz var. Aha, qəşək, çam dışarı çıxalım mı? Yox, çıxmayalım hələ ki. Daha da iyi ola biləcəyi düşünüyoruz. Zor, getdik. Belə baxanda yaxşı götürdü ya. Radionu götürdük. Prosto əyləncə üçün heç nə götürməliyik. Plus da ki, burada aptiçka götürməliyik. Zato xəritə götürdü. Özümüzdən xəritə ilə balta. 2 dənə silahımız var, çölə rahat çıxa bilərik. Aha, anıları boş verirəm şimdi. Kafamız toparlamanız, bizi bəkləyən gerçəkliyə hazır olmamız gerekiyor. Nə deyir hala bu? Ted haqqında heç nə söylənmə bir tema yoxdur. Hər şey zor. Köhnə hamam, köhnə taz. Mary Jane, orada yenə mahnı var. Mary Jane. Şey, narkomanların mahnısı. Tabut büyüklüyündəki bu sığınacaqda kim böyle hiss etməz? Güvəndə hiss ediyor özünü deyir. Dolores Kefcom'du. Timi də mövcud durumu ən iyi şəkildə idarə ediyor. Burada hamısından ən ağıllı, ən dözümlü bu Timidir də yəni. Ərzaqları paylaşdırma zamanı. Hayıb bu barmağı orta barmağı eləmək olmur. Çünki heç birinə mən paylamıram heç nə bu dəfə.
Ted Dolores kız oğlan. Dolores rədd edir. Dolores məni əsəb eləyir həmişə. Bu nədir? Birisi kapağı çox sıralı bir biçimdə yumruqluyor. Açmaya korkuyoruz. Amma biri iyi haberlərlə də gəlmiş ola bilir. Nəysə, gələn adam kimsə qapımızı döyür. Açaq. Açaq görək nə olur. Üçüncü gün. Blə, yox. Blə, yox. Supumuz artdı deyəsən. Bu niyə? Ted susamış hasta. Blə, qapını açan kimi nə oldu deyil, bit xəstələndi sıraz. Dərman da götürməmişəm. 2 dənə sup götürdük. Aha, gələn kişi deyər tuhaf biriymiş. Nəsə, gətir bizə yemək verib. Qapağı açmaq biraz riskli idi. Deyəsən, xəstəlik gətdi. Əla, zor, Ted öləcək. Ted niyə qapını açdı ki? Qızı göndərərdik. Ted bir qarş yudum su içmək istiyor. Yudum nədir? Nə yudum? Nə, Ted-ə su veririk, Mary Jane-ə su veririk, Dolores-ə su veririk. Hamısına su veririk də, heç nə. Bir butulka suyu içdik. Amma supumuz çoxdur da, belə baxanda. Yoxdur, başa işən götürməmişəm. Dolores, get. Əlində də apar baltanı. Ya da yox, ə. Əli qazı apar ki... Əli qazı apar... Eyk. Əli qazı apar ki, şey olasın, ölməyəsən çöldə. Vso, bir ağız azaldı. Dolores getdi. Blə, yazıq Ted. Başlayan kimi xəstələndi. Ekipman getdi. Ted henüz hastalığını atlatmadı. Ted susuzluğun giderdi. Susuzluğunu giderdi nədir? Giderdi nədir? Kim gedərdi? Yəqin su içmək istəyirdi prosta. Ey, yox. Gəl buna yemək də verək, xəstəliyi tez sağalsın. Dışarıdan səslər duyduğumuzda domates çorbasına fərqli ilk yeməyimiz haqqında konuşuyorduk. Su, yemək və ya tibim bizdən imkanımız dahilində bir şeylər istiyordu kimsə. Aha, kimsə qapını döydü və çöldə nəsə yemək falan istəyir. Bir dənə çorba verək də, bir dənə, onsuz da çoxdur bizdə. Artıq tamaq başlayaraq onsuz da. Qapımızı döydü kimsə. Kim qapını döyür? Ziraatçılarımız minnətdarlığını ifadə edəcək sözü də bulmaq da zor olur. Heç nə başa düşmədim. Nəysə, biz onlara suf verdik, onlar da bizə təşəkkür elədi. Təşəkkür cibimizə qoymaq olmur, təəssüf ki. Nəcə bunlar yemək istəmir? Ted xastadır, deyir. Timmy heç belli etməsə də çox güclü bir çocuq. Qayət iyi idarə edir. Oğraşdır Timmy hamısından zordur. Suf verək mi buna? Yəni, belə baxanda xəstə yaxşı qidalanmalıdır, ya super, yalnız da heç nə istəmir başqa. Bugün qapımızı bir qrup doktor çaldı. İlk yardım çantalarını doldurmaq üçün bazı tibb malzəmələr istədilər bizdən. Sahtə olmadıqlarına ən ufaq bir şübhəmiz olmadı. Sonuçda laboratuvar, önlükləri falan hər şeyləri vardı. Onlara yardım etsək mi? Yox, su birinci ailənin. Birinci ailədə su olmalıdır, başa düşürsünüz. Kənar adamları neynirik? Qızın sahə, heç nə, qız tərbiyir prosto. Eşşək boyda da ona görə tərbiyir. Onların gerçək doktorlar olduqlarını düşünmədik. Amma işi qarantiyə alıb bizdən evdə müayinə icraatı almadan onları hızlıca qovduq. Ted xəstə və bu konuda bir şey yapılması lazım. Bax, mənim gözüm aydın. Mən nə qara bilərəm? Yoxdur, apteçka. İndi bəlkə arvadı nəsə gətirə, sağaldarıq. Timmy bir şeylər yeməlidir. Ortaqlıq sakinlə hər şey daha iyidir. Şansımıza bugün verəcəyim bildiyimiz kimi Timmy-yə yemək verək də işlə. Oyunuma qumar oynamaq istəyirik, amma yoxdur o kartlar. Və nəhayət 7-ci gün. Bir həftədir ki, bunkerdəyik, bir həftədir ki, sağ qalmağa çalışırıq və... Nə oldu? Ted durmadan öskürüyor. Ted sadəcə bir qaç yudum su içmək istəyir. Mary Jane-ə... Ay, biləm. Tedə su, mərciyənə yemək su. Tedə su. Bunlara su yemək verməyəcək, pox yiyirlər hələ ki. Radionu aç görək nə var deyir, radio, yaxşı. Nə göndərsiz səhsiz. Zayıf bir sinyal yakalayıb devletin acil durumu duyuru hizmetinə bağlandıq, başardıq. Hə, nəysə, deyil, siqnal tutduq radio ilə, çox zor. Dövlətin hansısa bir dalğasını Ted durmadan öskürür. Ted-ə su lazımdır, Mary Jane çox ac.
Zirəkli bayılıyor. Ona gerçekten içecek bir şey verməliyik. Ay bilə, neyse, hamısına yemək içmək verməliyik. Və malzemelerimiz şeyə demiş azdır. Geçen gün kapınızı hafifçə çaldı. Ama açıp dışarı baktığımızda sadece kapının önünde bir bavul olduğunu gördü ve etrafta kimse yoktu. Bavul bildiğime göre bu çamadandı, çamadan. Üzerine isim yazmıyor. Çamadan ben bildiğim kadar içinde yaxşı şeyler olur. Ona göre götür, göre belki yaxşı bir şey çıxdı. 9 gün. Telefon səsi eşidirəm. Bizde telefon vardı ki. Diyan, nəsə dəyişdi? Yox. Bavulun içinde biraz çorba bulduk, ama son kullanma tarixi geçerli çox olubmuş. Yaxşı, Ted henüz hastalığını atlatamadı. İndi mən nə qarım atladım. Bericeyim bir şeyler yesi iyi olacaq. Bunlar da həm Timmy hastalandı. Timmy, sənin ananı da bəsdi də. Dışarı kim geçsin? Arvad anı. Kim geçsin söyle? Böyle böyle bakanda Timmy xəstələndi. Qoy onu göndərək. Anasının arxasıyla göndərək. Böyle Ted'in vəziyyəti heç xoşuma gəlmirəm. Telefonu açdığımızda arayan kişinin səsindəki rahatlamayı net bir şəkildə duyduq. Telefon çalırmış. Prosta hardan? Ted durmadan öskürüyor. Timmy çox solğun görünüyor. Bu hiç iyi deyil. Mən nə qarım solğun deyil. Mary Jane artık aç deyil. Yani da Mary Jane az kalsın beni yiyor. Bir nükleer sınıfta otururken duymayı beklediğimiz son bir şey trompet sesiydi. Bir trompetçi olmadığı ve hatta daha önceden hiçbir trompet sesi duymadı. Ne deyir ala? Ne deyir? İçeri kimse girmek istiyor, rədd olsun, lazım değil. Xata baladan uzaq. 11-ci gün. Arvadan, oh! Yorğun açlıqdan ölmək üzərə. Su gətirib, zəhər gətirib, fənər gətirib. Bu lazımlı bir şeydi bu arada. Qəşəng, qəşəng, qəşəng. Dolores sağ salamat bunu da götürdü, gətirdi. Yemek getirdi 4 tane, 6 tane su getirdi. Dolores'a bak, oh Dolores, sen öpürəm mən. Ted henüz hastalığının ihtiyaç duyğuna nələ dolur bu su? Aha. Gəlin belə eləyik, bu akşam qonaqlıq eləyirik, hamısından yeyirik, içirik. Çünki Dolores bizə hər şey getirdi də, buna baxın, hər şeyimiz doludur. Çölə kim çıxacaq? Çölə təbii ki çıxacaqdır. Çölə radionda aç görək nə olur? 12-ci gün. Qəşək, qəşək, qəşək. Ted öləcək bir dəqiqə. Ted henüz. Ted susuzdur. Dolores yemək istəyir. Timmy çox xasta. Mary Jane susuzluğunu gidərdi. Mən nə var? Mary Jane susuzdur. Bu az susuzdur. Bu da susuzdur. Timmy'ni onsuzda rədd edirik. Timmy gedir. Timmy'nin yanında nə gelir? Ələ qaz geçsin. Belə baxanda öl ha öldü. Gə xəritə aparsın özündən. Git xəritədə bəlkə bir yaxşı yer tapdın. Üstündə X yazılıb. Bəlkə xəstəxana falan tapdın. Apteşka zat gətirdin özündən. Nəcəb tarakanlar gəlmir. Mən radioaktiv tarakanlar istəyirəm. Deyirlər bu radioaktiv tarakanı qızı şeyə dönüşdürür. Bu vəhşiyə dönüşdürür. Dolores ha burada güzel bir uyku çəkməkdən şikayet ediyor. Dolores artık acı deyil. Şükür ə. Ortalık sakincə, şansımıza bugün... Neyse, hamısı sakit deyil, yemek falan istemirlər heç biri. Ordudan yeni talimatlar beklə, dost nükülər çöl insanlardan yeni talimatlar beklə. Nə təri? Bugün heç kimi heç nə istemir, sığınağda gəldiyimizdən bəri çox yorğunuz. 13 gündə oturursunuz da, prosto, nəyə yorğunsunuz? Nəyə yorğunsunuz? Oturmaqdan yorulmuşsunuz? Mən hiss edirəm ki, Ted öləcək. Məncə hər oyunda oldu, hər bölümdə olduğu kimi Ted bunda da öləcək. Ted hasta və bu konuda heç bir şey yapılması lazım. Prosta heç nəm yoxdur. Dolores hala burada güzel uyku çəkməməkdir.
Ne acaba yemek istemirler, yemek istemirler, içmek istemirler. Dolores son keşif gezisinden döndükten sonra ayağındaki küçük bir yaradan şikayet ediyordu. Sağ ayağındaydı galiba ya da sol olabilir. Neyse ikisinden biri işte. O zaman çok önemsiz bir gibi görünmüştü ama şu anda iyi iki ayağı da şişmiş vaziyette. Baltayla kes ayağı. Məcbur. Mən elə gəl balta qırılacaq. Hanı balta? Bunun qolu ayağı da yerində. Dolores için hayatta yapmaya göze almayacağımız bir şey varsa da onun bir uzunu baltaya kesmek. Uzunu nədir? Aha, Allah'ın bu noktaya gelmesi hepsi daha hayırlı. O yüzden baltanın bıçağını istiyip yaralarını temizledi ve işe azalmaya başladı. He, baltanı isitti uzunu ve yaranı temizledi. Ona göre elbildim ayağını kesir. Yeah. Ted hasta, Ted'e su lazımdı. Dolores ise su, yemek. Hamsına su, Dolores ama su yemek. Geçek. Bu nedir? Çorbaya kim içti? Ne? Günlük kaynak sayımızı yaparken bir çorba konservasının eksiği olduğunu fark ettik. Daha dün burada olduğuna yemin edebiliriz. Bu sadece bir anlama geliyor ki aramızda bir çorba hırsızı var. Pah! Artık geriye sadece suçlunun kim olduğunu bulmak kalıyor. Çorbayı kim... Mən sıçtı oxudum buna, içdi. Çorbayı kim içir için fərqi yoxdur. Ustağımız bir aleyh. İsti de ne olacak? Niye dəl oluruq ki buna göre? 16. gün. Oy bilə, Ted xəstə. O bizler yaxşıdır. Ted susuzdu. Mary Jane susuzdu. Dolores da susuzdu. Hamısı susuzdu ki, amıqlar. Oy, sup yox. Belə baxanda sup da susudu da, yəni... Dün sessiz sinema oynarken fark etti ki Mary Jane Çekoslovakiyalaştırılmadıklarımız kelimesini hecelemiyor ve Dolores ve durum üzerinde büyük hayal kırıklığına uğradı. Dünyanın sonudu. Kızın anası kız bir tane sözü telaffuz edebilmedi diye her şey diyor. Hayal kırıklığına uğruyor şeyler demiş. O sözü mən də oxuyamıram. Çekoslovakiyalaşdırılmadıklarımız. Ay, oxudum ya. Mary Jane için biraz evde, daha doğrusu sığınakta eğitim verməmiz istiyor. Verək də, eğitim verək də. Əsas od baş xarab olmasın. Ah, yorğun at. Dolores hasta. Yorğun at. Yorğun olacaq da o video imtihan şeyden sonra. Mary Jane bir şeyler yisə yaxşı olar. Mary Jane'e yemek verir. Yanı Mary Jane. Budur Mary Jane. He. Topuş. Bir gün çok rahatsız edici bir hisle uyandık. Sanki biri veya bir şey bizi izliyormuş gibi. Gölgelerin içinde bir şeyin hareket ettiğine yemin edebiliriz. Abi tarakanlardı da. Tarakanlara hiç ne eləmirik. Tarakanlar radyoaktif tarakanlardı. Ben bildiğim kadar. He. Hani tarakanlar? Yoktu tarakanlar. Gelmedi tarakanlar. Nə tərəyi? Alay, supumuzu apardı heyvan. Blə. Ted yemək istəyir. Mary Jane. Ted yemək istəyir, amma Ted xəstədir deyə yeməyimizi verir. Blə, supumuzu biraz aldı. Radio aç görək. Davay, radionu açdıq görək radioda nə var. Yoxsa xarab elədi radio. Aa, kimsə gəldi. Oh! Oğreş gəldi. Aç, hasta, yorgun, hasta, yorgun, susamış, hamsı su, yox, bu içine su, oy bile, bu ne gündə daha, bu konkret kedi bey, buna bak. Zato yemek geldi, su da geldi. Deməli, bunlar hamsına su verir, bir de buna yemek verir, ya. Yaxşı, qəşək, xərtən geri qaytardı uğraş, su yemek getirdi. Bu məqsəd nədə bilmirəm, ama yenə də getirdi. Dediğimiz kimi bunların üçüne de su lazımdır. Buna da yemek lazımdır. Artık yemeğimiz içmemiz çoxdur. Dolores'i göndereceğiz göreve. Dışarı kim geçsin? Dolores gelecek. Dolores'i yeni gönderir. Dolores'e bakamızdan yaxşıdır. Vəziyyəti. Bu ne gündədir? Yorğun, hasta aç, yorğun susamış. Böcək ilad, yox.
Aç. Nəysə, yiyib içmək var hamıya. Ted, yaxşı. Hamısına yiyib içmək veririk, kiçik qonaqlıq verək də şeyin. Bu gədən adı nədir? Timmy. Timmy'nin qaydışı münasibəti ilə. Dışarıya nə götürürük? Dışarıya balta istəyərdim götürəm, amma məcbur əliyə qaz götürməliyik. Çünki tüfəngi istəmirəm vermək. Əliyə qaz verək. Mən tüfəngi vermək istəmirəm əslində. Kim bilir nə olacaqdı? Yəni, bəlkə qapımıza kimsə gələcək, vurub öldürmək lazımdır. Belə, Ted, sənin vəziyyətin çox pisdir. Mən hasta yorğun. Nəsə eləməliyim? Mary Jane yorğulduğunda hep huysuzlaşır. Bir qat günə ilişəcək. Timmy hasta və konda işə yapmasaq durmuk. Timmy biraz dinləməli, artıq ac deyil. Belə baxanda hamısının vəziyyəti yaxşıdır. Xəstədir burası. Bu nədir? Bu yorğun, bu da hasta yorğun. Onda heç bir şey. Güzüm, nə misiyamız var bu arada? Bugün tam şey kahvaltı yapıyorken ordunun yayını başladı. Bizi buradan tahliye etmeye bayağı həvəsli gidildi ama bunu yapan önce bizden beklenen şeylerin üstüne geçmeye başladı. Bize bir zorar konum verdiler, oraya gidip hayatta olduğumuzu belirten tabiyle. Neyse, der ki git xəritəni götür, orada haradasa işare koy çöldə. Git koy da yaxşı. Git koy. Bu bile. Hasta aç, bitkin, hasta. Eh Mary Jane, sen çok yaxşı başa çürüm. Hamımız bir dəqiqə o vəziyyətdəyik. Ted durmadan öskürüyor. Ted koronadır. Timmy için fazladan bir battaniye lazım. Sürekli titriyor. Battaniye nədir? Palta, hə şey. Pled yəqin ki. Timmy dinləndi. Timmy bir şeyler yeməli. Timmy acdır. Hani Timmy? Hasta. Bu nədir? Bitkin. Hasta. Mən nağara bilərim indiki vəziyyətdə. Minik bir sığınağın içində mahrur kaldık və kaynaqlarımız çox sınırdır. Əgər hayatta kalmaq istiyorsaq, bazı vahim kararlar almamız gerekiyor. Yakınlarda bölgedeki huzur evin arasında gizlenen yaşlı insanlardan oluşan bir grup var. Deyir gedək qocalar evinə baskın eləyək. Baskın eləyək, davay. Baskın eləyək. Kim öldü? Hasta susamış, bitkin susamış, bitkin hasta susamış. Qəşək, yemək gətirdi özümüzdən. Aha, hasta susamış, bu nədir? Hasta susamış, bu nədir? Hasta susamış, bitkin gəl yemək də verək, buna yeməyimiz bol. Belə baxanda qay hamısı yesin. Bu nədir? Bu şu devasa su, işte bir tane daha lanet olsun, içeri su basıyor. Yüzmeye başlamadan kaynaklarımızın bir kısmını kurtalarım. Kurtaralım. Kurtalarım neydi Allah? Neyse, radyonu xilas eləməliyik. Deyir evə su bastı, içerini su bastı, radyonu xilas eləyir. Radyo daha önəmlidir xəritədən. Xəritə də cənim olsun. Kağız parçası. Çıxarıq çölə. Vay ya, pis gündədir, parçalamış. Uy bilə. Saatına gündədir Allah bunu. Bləx, Ted çox pis vəziyyətdədir. Xəritə getdi, susuzluq yoxdur. Yoxsa hasta, bitkin, hasta, bitkin. Yemək, sən də yemək ye, sən nəsən? Sən də yemək ye, yaxşı. Ted gün gecə ortalığı bir-birinə katınca sığınacaqda hər kəs uyandı. Dahşətə kapılmış qız suratının üstündəki. Ted buna çox alındı və şimdi tibbi bakım tələb ediyor. Ted nağardı, Ted yıxıldı, elədi özünü. Xəsarət aldı Ted ardınca. Blə, Ted nə gündə də? Bu nədə Allah, şəkil çəkir burada. Blə, Ted çox pis vəziyyətdədir. Ted yaralandı. Timmy ölür soyuqdan. Mary Jane zordur. Narım. Hasta yaralı. Gel bunların ikisini yemek verək. Bu nədir? Su sen yox. Rədd ol. Bir pazarlamacı quraldı sığınacağımıza. Onu kiamət öncəsi zamanda hatırladıq. Elində bir sürü broşür vardı. Böyle astrologiya. Bizə devlet sırlarını demək istəyir. Hansısa bir yoldan keçən adam yaxşı deyə gəlsin bəlkə. Nə oldu hə? Kim öldü? Ted hasta yaralı susamış. Bitkin susamış, bitkin susamış. Belə heç nə. Ted hamısına su vermək lazımdır. Yaxşı. Get. Su, su, su. Supumuz var artıq.
Ted ilə Mary Jane son zamanlar sürekli çatışıyorlar. Bugün film karakterleri ve bunların arasında bir savaşı kimin kazanacağı hakkında bir tartışma yaptılar. Mesela Pamuk Prensesi'nin 7 düzeleri mi yoksa bir grup nükleer çöl haydu... dur buradan, ben de okuyorum ciddi ciddi. Filme bakırdılar, filmde nesil sözler çap geldi. Aha. Hasta yaralı bitkin, hasta bitkin. Durmadan öskürüyor. Bu tak. Bu ne istiyor? Hasta yaralı. Bu ne istiyor? Bitkin. Hasta bitkin. Gel bir yemek verir de sana. Sana da yemek verir. Böyle mantığa göre yemek yiyende sağalır adam. Mevciyen bir gün tek kelime bire konuşmadı. Bu çok tuhaf. Bir onun derdinin ne olduğunu öğrense iyi olabilir. De göre Mevciyen'in derdi nedir? Bir danıştırın görüm kızı. 28 gün. Yaxşı da böyle bir ay. Fevrala. Oh. Azlıqdan ölmək üzərə. Ooo. Bu nədir? Əbə bu boyda yol gəlmişsən. Bunu cırmısan. Köpək qızı. Səni aldığım yerdə başıma daş düşərdi. Get bir dənə ölür axı bu Ted. Bunlar ölür axı. Get bunlara bir şey gətir. Nə bilim ə? Dolores gəldi. Hekayəsini oxumaq belə istəmirəm. Bir dənə sup gətirdi. Supu gözünə soğuq. Acından üzere öləsiymiş. Bitkin yorğun, ala yemek sənə. Sən hasta yaralı, sən bitkin, sən hasta bitkin. İki dənə vermək olur, iki dənə yesin. Gəzinti olacaq, hə, gəzinti olacaq. Timini göndərəcəyik ya da Ted'i. Yaptığımız son kəşfiyyətdə sokağın aşağısında park etmiş bir araç bulduq. Keskinliklə özgün görünüyordu, ama kesin bir fikri sahibi ola bilər kadar yaklaşadı. Haydi tutab oğlum, acaba göz atması için birini göndersek. Davay Timmy, getdin. Yani bir göz gəzdi görüm, maşında ne var. Aha, Ted'in öskürməyini eşitirəm. Ne oldu, getdi maşında ne işler tapmadı? Yox, sən demə bu tapmadı heç nə. Tak, bu nədir? Hasta yaralı susamış bitkin. Ac susamış, ala, sən nəsən? Susamış, sən də ala su, sən nəsən? Susamış. Bu ne? Bunlar da deyəsən bir-birinə baxıb su içir. Bu nədir? Bu nədir ki belə? Şəkil verdi mənə. Ordudan yeni talimatlar beklə. Dışarı kim gitsin? Bu ne? Mən bunu istəyirəm göndərəm. Ted'i. Ted çünkü konkret pis vəziyyətdədir. Geçsin də Ted'i bir yox. Ay bu ne? Əli boş göndərdim. Bu ne? Ted bağışda. Ted'i ölümü göndərdik. Ted'i ölümü göndərdik. Ted yüzeye gitti. Blə, Ted'i göndərdim ölümü. Yorğun bitkin, bitkin, hasta bitkin. Cəhənnəmə bitkin olun. Bu nədir? Mary Jane bugün kendisi için önemli bir gün olduğunu dair bazı imalarda bulunuyor. Ne olacak blə, çox düşündük. Yani, Mary Jane'e bir hediye verməliyik. Ad günüymüş sən demə. Hə? Allah böcək ilacını sənə ad günü hediyesi verir. Burası da niye fördün onu? Ne oldu? Psıxıranda ne oldu? Bitkin, ağaç, hasta bitkin. Böcək ilacı. Aha, bu nədir? Yorğun bitkin, ağaç. Allah, nuş olsun. Ad günü mübarək. Üstü başı bir kir içinde bir tüccar, omzunda neyse adam geldi yemek verir. Yemeğimiz çoxdur, bir karıb kadın. Aha, nəsə radio səsi. Nəsə radio səsi. Oh, pişik. Oh, Şarikov, hoş geldin. Şarikov, pişik tanıyırıq da hamımız. Minus 1, Tasmanida Şarikov. Tasmanida nədir? Allah, tasmasında, boğazındakı bu kəndirdə. Yaxşı, nəsəsən sən? Yorğun, bitkin, susamış, az. Suyumuz azalır. Gözlə, bu nədir? Bu nə deyir? Bitkin, susamış, ala. Sən nə? Bitkin, susamış. Blə, nə qədəm su içirsiz, hə? Yine ordu yayını. Yakında olduqları sandıq ama görünüşe göre bir şey onları uzaklaştırdı. Bile bundan yoxumuzdur. Ordudan təlimatlar gələcəkmiş. Əli qaz yoxdur deyə çıxmadıq. Çıxamadıq. Yorğun bitkin, bitkin aç. Bir dənə pişikdir kayfarik dünya aləm vecinə deyil. Miau deyir pişik və Dolores yorğun bitkin, bitkin sən nəsən? Bitkin aç. Al sənə su. Bu nədir? İç mekanı dekorasyonu konusunda bir şeyler yapmamız gerektiğini düşündük. Nükleer sıxınacağımızın feng shui'si gerçekten bozuq. Eşyalar oradan oraya taşırken gizli bir kapı bulduk. Arkasında ne var?
Bunu öyrənmənin tək yolu var. Qapının arxasında nə var? Evet, dur buradan. Alətlərdən birini verəcəm, xarab eləyəsiniz. Rədd olun buradan. Qapının arxasında nə var? Öz padvallarından xəbərləri yoxdur Besmantovların. Gedək görəkdən. Sən nə olub? Yorğun bitkin, bitkin. Sən nəsin? Hasta bitkin. Cebindəki şu parlayan şey nədir, Timmy? Olamaz. Mutant karıncalar. Dəhşət verici küçük alt çənələri yüzündən Dolores neredeyse kalp krizi geçiriyordu. Onların gitmesini istiyor, ama Timmy onlara bir atomik karınca çiftliği kuracağını söylüyor. Birinin dediği olacak, ama kimin? Timmy, qoy atomik karışkalar qalsın cibində. Bir işe yaradı bence. Məncə şey geldi, Ted geldi. Yox. Hasta bitkin susamış, bitkin susamış, yorğun bitkin susamış. Biraz daha da bize de yiyebilir. Aha, karışkalara yemek verdi. Bla, neyse, yemeğimiz azaldı. Bu nedir? Ad bitkin susamış, yine su içirlər. Bunlar yine paltar yuvarlar, uğraşlar karınlarında elə bil. Bitkin susamış, al, iki tane suyumuz kaldı. Bu nedir? Ya deliyoruz ya da tüm sığına küçük böcəklərlə. Böcəkləri dəymirik. Yes, kızın arxasıca gəliblər. 36. gün. Hop. Hop. Ne baş verir? Aha. Bitkin. At. Al su. Sen hasta bitkin. Ya da yok. Pox yiyorsan. Yeme. Pox yiyebilirsin ama yemek yemeyorsan. Küçük şeytanı sevmeye çalışırken tasmasında küçük bir kağıt parçası bulduk. Üzerinde bir adres vardı. Neyse, pişiyi elə bir kaparıq yersini yola sallıq. Davay. Get, bir şey yola salın. Kimse geldi. Oh, hasta bitkin aç yorgun çok acı çekiyor. Ya konkret full paketti de bakın. Burası da yine de hiç ne getirebilmedi. Bla. Buna bunlar verilecek hiç. Aç sen nesin? Bitkin aç sen nesin? Hasta bitkin. Bla yazık dedi. Çıkacağız ya, şöyle çıkacağız. Bunun karşılığında bunu verir. Bunun karşılığında bunu verir. Gəlin bunu verək. El fənəri. El fənəri aslında lazımdır bizə. Prosta. Prosta Ted'i sağalmalıyıq da. Sağaltmalıyıq da. Adam çox əziyyət çəkir. Qəşən ki. Yox, yaxşı. Bilə, suyumuz azdır. Sən. Bu sənindir. Su verə bilmirəm bağışda. Amma onsuz da su verməyə bir şey yoxdur. Susamış. Qırıl buradan. Az yemek verebilirim. Sana da yemek verebilirim. Dışarıya ne götürelim? Dolores'i götürelim. Elinde de. Aha. Aha. Maraqlı sağ ol. Çantayla bir yerde gəlin. Tixlafozda aparsın. Tixlafoz bize bir lazım değil. Bir tane de yemek yaparsın. Görə belki nəsə oldu. Özünle. Çanta apardı, qoy görək nə olur. İndiyənə kimi çantayla yola sal. Çantayla yola salmışam ama boş çantayla. Dolores rədd oldu. Bitkin aç yorğun, bitkin su kaybı yaşıyor. Su kaybı yaşıyor. Açsanız tərrəsəz nə olacaq? Getdi. Tak, sən nə istəyirsən? Aç yorğun, al sənə yemək. Sən nə istəyirsən? Su kaybı yaşıyor. Sən də su kaybı. Bilə, suyumuz yoxdur heç. O nə idi? Bir farə mi? Farələr genelde kedilerden daha akıllıdırlar ama ya o çift kuyruq, o çeyin kaynaklarımızı almasını izin veremeyiz. Neyse, güllələ görünmür, evde krisa var. Yoxsa bir şey de o, bir şey güllələmədik. Bla, elə də bilirdim tüfəngi xarab eləyəcək. Hiss eləmişdim. Necə xarab elədiyimizi heç fikrim belə yoxdur, amma heç maraqlanmaq da istəmirəm. Bitkin yorğun susamış. Bitkin, hasta bitkin. Neyse, bu nədir? Banyo yapmaya epey zaman oldu. Bu minik sınağın içindeki koku gül gibi. Bədənini neyle yumaq? Ha, iyidən deyir, bədənini neyle qaçaraq? Mərmi ilə. Xiyar sənə sən, mərmi ilə çimir adam. Mərmini savun əvəzi istifadə elə deyir. Oh, bitkin yorğun su qay. Xiyar sən nə tər xəstələndin? Ay bla, sən indi xəst sağaltmışdım da. Ay Çinə bəhməz. Merak kediyi nərədəyisə öldürüyordu. Şarikov, neyse geç, Şarikov da rədd elə.
Bu Ted məni konkret mazgı elədi də. Sən immunitetin nə zəifdir, amıq? Bu nədir? Hasta susamış bitkin. Bunu da bir tarakanlar rəngi şey eləmədi. Heç nə eləməyəcəm bu dəfə. Acından ölün, qırılın, nə edir hiss eləyim, mənə dəxlisi yoxdur. Getdi. Kim qayıtdı? Dolores. Yes! O bilə. Ox. Ox. Dolores'ə bax, qaytardı bunları. 4 dənə su, 4 dənə su, 1 dənə can, 2 dənə də su. Ooo. Ted'i sağaldırıq. Çünki Ted bizdə şeydir də, ailə başçısıdır. Hasta ac, ac yemək verir. Sən nəsən? Vitkin yorğun hasta. Aclıqdan ölmək üzərə. Hasta su kaybı aç. Belə. Bu nədir? Hasta bitkin aç su kaybı. Yaxşı. Çölə çıxırıq. Təbii ki çıxırıq. Gizlicə bizi dinləyən ajanlar şu anda kapıdadırlar və dərdlərini anlatmaq istəyirlər. Onları dinləsək mi? Dinlət görək çöldəki ajanlar nə deyir. 44-cü gün. Aha, ajanlar nəyimizə uğradılar deyə görək. Ya nəsə verdilər bizə. Nə deyir? Bunu gələcək çox gizli görə bilərində bizdən yardım bilə. Aa, nəsə, nəsə kömək istədilər, amma deyən atval verdik. Bitkin susamış, al sənə su. Bitkin yorğun hasta, at susamış. Ala, yeməyimiz boldu sənin sayəndə. Eyb yox. Dışarıya kim geçsin? Dışarıya qoy kimi geçsin? Yanında da nə aparsın? Mərmi aparmağın mənası yoxdur. Çanta aparsın da. Qıxıl aparsın. Qıxıl nəsə lazımdır ki. Bir dənə də yemək aparsın. Dolores'i təzdən göndərərdim. Prosta yazıq it günündədir. Fikir verin ona. Yaşıldır, rəngi yaşıldır bunun. Bu niyə yaşıldır la? Bitkin, bitkin hasta, bitkin yorğun hasta. Bu dincəlsə bəlkə özünə gələr. Heç kimə heç nə vermirik. Bir şeylər eksik. Bir bakalım, havalandırma səsi. Tamam. Borulardan gələn tuhaf səslər. Tamam. Dışarıdan gələn korkunç bağırışmalar. Tamam. Ah, Dolores bayadır. Hiç konuşmadı. Sorun. Dolores'in dərdi nədir? Bir soruş görək. Arvadın dərdi nədir sən? Arvad xəstədir, ölür. O da dərdi. Sevin. Arvaddan canın qutaracaq. 46-cı gün. Kimsə acdı, yox. Kimsə susuzdu, yox. Gəsən yemək verim. Hasta susamış, sənə də su verim, yaxşı. Dışarıya kim geçsin? Dolores geçsin. Dolores get. Dolores bizdə artıq şeydir də bu. Çmo, borcu çmo. Oh, balta tapdıq. Bu mükəmməldir ki. Yaxşı, Ted susamış ac. Dolores yorğun hasta susamış. Desəz, niyə bunlara mən bu qədər yemək verirəm? Çünki bunlar hamısı xəstədir, mən qorxuram bunlara yemək verməməyə. Birdən bunlar ölüb eləyər, ac qaldılar deyə. Sığınaqda yaşam kişisəl ilişkilərdən gerçəkdən çox zor ala bilir. Dolores ilə Ted baş-başa sakitcə konuşa biləcək qısa bir yaşam, az an yaşamaya çox mühtaclar. Gedək də gedək çöldəki parkda piknikə getmək istəyirlər bu hay-haşırda. Geçsinlər də yaxşı, olacaq ki. Bitkin, hasta bitkin, mən üçün qorxuram ki bu xəstələnəcəyin nə olan kimi. Yaxşı, getdilər, dincəldilər, gəldilər. Sussan, bitkin, sən nəsən, yorun, hasta, bitkin, hasta. Ox, heç nəyimiz yoxdur. Deyər nəsə bir tacir gəlir. Aha, kimdir o askıran, öskürən? Ox, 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 sən niyə tarakana dönmürsən? Bu nədir? Bu timinin stolu. Bu nədir? Yorğun, hasta, sən nəsən? Susamış alı. Şarakov sığınacaqda artıq yuvası olaraq görüyorsa bizim də ona alışmamız lazım. Ona yanımızda dolaşdırmayı deneyə bilir, kafasına ola bilər. Tüm kedilər oxşanmayı sevəli olmaq, Şarakov da böyle. Yoxsa yedə olan ben kaldığım anda genç günəşimdə ölə bilirsə. Onunla da oynamayı denəsək mi? Şarakovla oynamağa denəməyək, çünki bildiyim qədər cırıq-cırıq eləyir adamı. Yoxsa yox. Məsələn, miau elədi. Niyə miau eləyirsən? Yaxşı. Bu nədir? Susamış, al yaxşı. Xastasan sən, bitkin.
Yorun hasta susamış da yaxşıdır. Ərinə su verirəmsə sənə də verim dəy. Kapımızın önündə şifrəli bir not bırakılmış. Sadəcə simvollar sayılardı. Amma bunun nə qədər şifrəli bəlli deyil. Tüm çaylar qarşılıq bir his ola bilər. Nəysə bir dənə deyir kod qoyublar çöldə. Nə kodudur? Kim gəldi? Kimi? Oh! Oh! Pom pom baş gəldi. Ac, bitkin, yorğun. Oğraş, niyə apteşka gətmədin? Sub, su, xəritə. Sumkan oğurladı. Xarab elədi, bilə. Sən nəsən? Ac, xəstə. Sən nəsən? Ac. Sən nəsən? Ac, yorğun. Yaxşı, get. Dışarı kim geçsin? Çocuk oyuncağı başarılı bir keşik gerisi gerçəkləşdir. Dolores öləcək onsuzdur. Gəl onu göndərək. Aha. Mənə elə gəlir ki, arvad öləcək bu dəfəki maceramızda. Aha, Mary Ted ac. Gözüm aydın. Al, sən nəsən? Ac, xasta, susamış. Sən nəsən? Ac, yorğun, susamış. Al. Mary Jane deyir, öl ha, öldü. Ayda, bu radiodan deyir, bu yoxdur qaz maskesi. Radiodan siqnal gəlir, deyir, qaz maskası lazımdır çölə çıxmaq üçün. Yoxdur qaz maskası. Arvad getdi, gəlmədi. Nətər olur o? Getdi özünə təzə deyən ailə tapdı o. Bitkin susamış, al sən nəsən? Bitkin hasta, sən nəsən? Bitkin yorğun. Başqa dışarı kim geçsin? Kim geçsin? Ailəni yavaş-yavaş qısaldırıq, balacaladırıq, görsünüz. Nə oldu, hə? Getmədi. Aç, bitkin, hasta. Nə oldu? Bir dənə su, bir dənə yemək. Qəşək. Bu nədir? Sən nədirsən? Aç, al. Timmy çox sıxıldığı üçün şirəkli babasına rahatsız etdi. Səssiz sinemaya nə deyirsiniz? Biraz oynayın da səssiz sinema oynayın deyir. Kim gəldi? Arvad gəldi. Of, zombi oxşayır arvad. Konkret zombi oxşayır arvad. Mərmələri getdi. Aha. Səssiz sinema oynadıq de, Timmy onları yerə saldı, qırdı deyəsən bildiyim qədər. Oğraş Timmy, cındır Timmy, sən təriflədim, zayin çıxdı köpoy oğlu. Ted Bitkin, Dolores aç, yaralı. Bilə, yaralandı gəldi it qızı. Al, sən nəsəsən, Bitkin susamış, ah, yaxşı. Dışarıya çıxacaq, təbii ki, həyatda küçük şeylərdən mutlu olmaq hər qor. O yüzden Mary Jane sığınaqda bir qaç doğum bulundu, çox həyəcanlandı. Baxca düzəltmək istəyir, yaxşı düzəltsin də. 56-cı gün. Necə bölməyib, al arvad. Hey, Mary Jane olayı olduqca imsər yıxıldı. Nə oldu? Hə, nəysə, toxum əkdi Mary Jane. Suyun götürdü, birini tökdü yerə. İt qızı idi. Verdiyimiz tərbiyə odur da, nə arıq. Ad susamış, ala. Sən, yorğun, hasta, yaralı. Ox, full paketdə 4. Heç nə eləyə bilmirəm, nə var? Heç nə. Bitkin hasta, ac. Sən nəsən? Bitkin hasta. Dışarıya nə götürülərim? Dışarıya timini götürək. Əlində baltayla. Geçsin, kəssin, doğrasın, öldürsün kimini. Kim qabağına gələni. Qabağına çıxanı. Bu qırıq tüfəngə qıcıq olamdır. Bunu aparında nə olar? Ted susuzluğu da... Nə deyir? Susuzluğu yaxşıdır deyir. Yorun hasta yaralı susamış. Al, sən nəsən? Buna da artırıq paket. Gedək görək. Bu qarşılığında bunu təklif edir, bunun qarşılığında qarmon təklif edir. Belə baxanda lazımdır mı bizə qarmon? Asma kilit. Lazımdır mı bizə asma kilit bu bir şey? Bizə nəyə lazım ola bilər asma kilit? Dəyişdir də. Mahnı oxuyaq. Aha. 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 Ted. Yorğun hasta yaralı. Bitkin hasta susamış. Pox yersən, içmə. Zavallı Doroya heç iyi durumda deyil. Onun için yapabileceğimiz bir şey var mı? Dua eləyə bilərik. Vabşim, Dolores itiririk. Çox təəssüf Ted. Ama belə baxanda özünə yeni arvad alarsan da yenə. Sağ qalsan. Devam edək. Bu nədir? 4 çorba konservası və 4 su şişəsi topu və gizli ajanlar ilə paylaş. Niyə gizli ajanlara mən şey verməliyəm ki, başa düşmürəm. Qaz maskesini tak və orduya yardım et. Amma yoxdur qaz maskesi, yoxdur. Başa düşsən susamış. Ama bizim, mən Ted'i çox istəyirəm, ona görə ona çox yaxşı baxıram.
çox acı çəkiyor. Demək, nağarım acı çəkiyor. Su kaybı yaşıyor. Al, hiç yaxşı. Ajanlar son görevdeki başarımızda... Dur buradan, ajanlara mən 4 tane su vereceğim. Başka şey vereceğim ajanlara. Şimdi kapımızı döyün. Uf, böyle zeyim. Nedir bu? Bitkin. Hasta çok acıtıyor. Susamış. Su ver yazına. Ay, su yok su. Ar. Ad. Bundan da yoktu. Bilal, Dolores öldü bak. Öldü bak. Baba öldü bak. Meydin görüyor bak. Ha? Ölmedi. Nəcəb? Ted ad. Ted ad. Al, sen nesin? Çok acı çekiyor ad. Sen de yemek ye. Hasta bitkin. Tam acı nasıl bir akşam yemeği yiyorduk. Dışarıdan gelen bir taş satın almak ister misin diye soran kulak tırmalayıcı bir ses duyduk. Sesin eskiden kasabamızda yaşayan ihtiyar Jim'e ait. Daha sonrası olan burada yaşadığını düşünüyorduk. Sadece tam olarak nerede kaldığını bilmiyoruz. Sonra cevap verirse iyi olur. İnsanlar bekletmek çok kolay. Neyse cevap vererek öyle ne deyir? Peki bize nasıl verdi? Uy bile. Öldü. Öldü. Arvat getdi elden Ted. Bu ne de? Bu ne de? Beni besle. Arvadın sümüklerini buna verir. De olay öyle şey. Arvat öldü. Neyse arvat hakkında bir iki söz. Neyse böyle getdi. Üstünden xat koydular bunun. Bitkin susamış. Vecinə de deyil. Arvat ölü vecinə de deyil. Bitkin hasta susamış. Yaxşı bu. Bu ne de? Bunu da nəsə bir şeydi, nəsə hücum elədi deyəsən, nəsə bizim evə. Bilə, arvat burada çox pis görünür. Bu nə, öldü bu? Bitkilər normalde böyle mi büyüyür? Nə oldu, bu niyə öldü? Bu nədir? Konservamızı yedi bu bitki. Bilə, başımıza gələn cındırıq qalmaz ki, Mary Jane'i göndərək söylə, nə var? Ted'i göndərmək istəmirəm. Burası Ted də baş xarab olacaq tək. Kimsə qapımızı döyür. Aha, Timmy də rəhmətə getdi. Və biz hardansa qıfıl aldıq. Niyə? Bizə hardansa qıfıl gəldi. Nem valla. Ted bitkin, Mary Jane bitkin hasta aç. Al. Mary Jane kendini fena hissetmiyor. Bu bir keşif için yeterli mi? Cehennem olsun. Heç nəmiz yoxdur. Ajanlar bilet. Ajanları nə su verə bilir, nə yemək yoxdur heç biri. Yenə bəlkə Timmy gəlsə, üstündə yemək yatırsə. Bilə, çox pis vəziyyətdəyim. Konkret pis vəziyyətdəyim. Timmy gedib. Arvad ölüb. Artıq suyumuz yoxdur. Mary Jane göndər indi xəritə ilə, ana xəritə. Xəritəni götür görüm. Tava getdin. Yaxşı yol. Yaxşı yol. Qoy görə kimsə gəlir mi yanımıza? Qayıdır mı? Arvadla baş başa qalmaq istəyirdin. Al, baş başa qaldız arvadla. Nədir? Ted su kaybı yaşıyor. Al, iç desən istədim mən vermədim. Radio. Radioda nəsə mahnı qoyuruq. Xarab elədi radio elə. Yox, yaşayır radio, nəcəb. Yaxşı. Ted vəziyyəti zordur, burası bitkindir. Oynamağa heç nə yoxdur, yaşa. 68-ci gün. Ted zordur deyir. Daha fazla kaynağınız olsaydı gerçekten çox zor olurdu. Çox iyi. Mahallemizdə okulda çalışan bir öğretmenin birkaç çocuğu bu kurtarıp yakınlardakı nispeten güvende olacaklar bir binaya götürdüğünüz biliyor. Ve onlardan kaynakları gerçekten işimize yarayabilir. Gerçekten işimize yarayabilir mi? Başa çıkmayalım. Balaca uşaqlardan yemek uğruyuruq. Ne olacak? Sağ qalma dünyasıdır. Hə, hər şey qənimətdir. Getdik suplarını götürdük.
Ajanlara sup verək 4 dənə, görək nə olur. Ölsək də öləcəyik də 70 gün. Oy bilə, bir dənə supumuz qaldı. 1.25. Ax, çox pis, çox pis, çox pis. Verdik düzdür, amma nə olacaq yəni? Nə axırı necə olur? Bunun qarşılığında bunu verir, bunun qarşılığında bunu verir. Heç nəyimiz yoxdur. Tedin saqqalına bax. Uf. Uf, Ted sakin bir sabah keçirir və keyfi yerində. Ted'in keyfi yerində olacaq da. Arvad ölüb, uşaqlar yoxdur. Təkdir də evdə dincəlir öz üçün. Tema deyə. Yoxdur jurnalımız. Nəsə jurnal teması getdi arada. Belə baxanda deyəsən rekordumuzu qırdıq 72 gün. Kimsə qapını döyür. Mənəcəyə normalda bir kaç gör içində geri dönməli idi. Ah, qız da itirdik. Qız da itirdik. Yolculuğa gedirikmi? Yox, getmirik. Qiyamət sonrası insanın soğuğu getdi. Öylə yaxşı, bir dənə su istəyir. Bir dənə də su verək kiməsə. Bitkin, bir dənə sopumuz var. Bir dənə suyumuz var. Bir yarım. Bitkin. Heç nə baş vermir. Getməyik çölə. Yemək, deyir, qapımızı kimsə döydü, yemək istədi, amma heç nəyimiz yoxdur verməyə. Yəni, bir dənə yemək ona versəm, özüm az qalam. O riski gözə ala bilmərəm. Qapımızı kimsə döyür. Ted aç. Yemək verə bilməyəcək Ted hələ ki. Dışarı gezim. Dışarıya hazırlaşaq. Tak, tak, bu səs bizi hep şaşırtıyor. Ve telaşlandırıyor. İyi veya kötü her anlama gelebilir. Ama daima merak ediyoruz. Kapıyı açsak mı? Aç görün belki kızın gelip. Ya oğlun. Son. Ne ajanlar? Ne oldu? Başa düşmedim. Doğru duvarlar girinin sadece başka tür tonda ama sıkıntıdan ölürken volt atabileceğiniz fazlanın limiti 20 metre karemiz var. Sonuç olarak her şeyin bir seviye atladığını söyleyebiliriz. Buradaki yaşam başımızdan geçen onca şey kesinlikle değecek. Artık nihayet oturup rahatlayabileceğiz ve koyu başkaları boşaltacak. Hə, ne oldu? Sağ kaldık. Sağ kaldık deyəsən. Ya yox. Ajanlar gəldi. Bir dənə oğul, iki Ted sağ qaldı. Bir dənə təkcə. Ajanlar gəldi, sığınacaq verdi. Vəsə o. Qaşək. VIP cənnəti. Bilə. Çox pis adamıq. Uşaq, qocaların evinə baskın elədi. Uşaqların yeməklərini əlindən aldı. Arvadımız öldü. Uşaqlarımızı göndərdi. Hayatta qaldınız. Belki. Bu qədəm. Növbəti videolarda görüşənə dək. Sizinlə Ted idi, Trigger Deceptive kanalına baxırdınız.